İzləyicilərimiz, bugünkü gündə möhtəşəm bir evimiz çıxıb satışa. Xəzər rayonu Binə qəsəbəsində Savxoz deyilən yerdə, Ülvi İnşaat deyilən ərazidə yerləşir. Evimiz üç otaqlı evdir, gördüyünüz kimi. Evimizin gözəl belə bir komod qurulub, həyətinə patvalı gələn ki, girişi var. Gördüyünüz kimi iki otaqlı çəkilib. Evimiz 7 daş kürsülüdür. Gələn ki, bir xudmani balkonu var. Evimizin giriş hissəsidir. Girişdən sağda qonaq otağı. Gözəl bir qonaq otağı. Solda yerləşir mətbəx. Geniş bir yataq otağı. İkinci yataq otağı. Sanitar var, sanitar qovşağı. Evimizin qiyməti izləyicilərimiz, bugünkü gündə möhtəşəm bir evimiz çıxıb satışa. Xəzər rayonu Binə qəsəbəsində Savxoz deyilən yerdə, Ülvi İnşaat deyilən ərazidə yerləşir. Evimiz üç otaqlı evdir, gördüyünüz kimi. Evimizin gözəl belə bir komod qurulub, həyətinə patvalı gələn ki, girişi var. Gördüyünüz kimi iki otaqlı çəkilib. Evimiz 7 daş kürsülüdür. Gələn ki, bir xudmani balkonu var. Evimizin giriş hissəsidir. Girişdən sağda qonaq otağı. Gözəl bir qonaq otağı. Solda yerləşir mətbəx. Geniş bir yataq otağı. İkinci yataq otağı. Sanitar var, sanitar qovşağı. Evimizin qiyməti 56 min manat deyilir. Real alıcıya gözəl bir endirim olacaq.